10 dəqiqə. Ukraynanın Bakhmut şəhəri tamamilə Rusiya ordusunun nəzarətinə keçib. Oxuyum.com xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunur ki, Vaqner xüsusi hərbi şirkəti artilleriya və aviasiyanın dəstəyi ilə həyata keçirilən hücumu başa çatdırıb. Qeyd et ki, Ukraynanın prezidenti bu xəbəri təsdiqləyib. Türk musiqisinin əfsanəvi sənətçilərindən olan Nuri səsi gözəl 86 yaşında ürək çatışmazlığından vəfat edib. Usta sənətçi Saba Çevikiyə məscidində qılınacaq cənazə namazından sonra son mənzilə yola salınacaq. oxuyum.com Türkiyə mətbuatından xəbər verir ki, qara qaşlı, gözlü elmas, qəhvəyi gözlü, durma gözlü durma, bir fincan qəhvə oğlum kimi mahnıları ilə sevilən usta sənətçi Nuri Səsi gözəl Beylikdüzüündə özəl xəstəxanada ürək çatışmazlığından dünyasını dəyişib. Xəbəri həm cari İbrahim Tatlıses açıqlayıb. Nurisə Səsüzadə vəfatından sonra başsağlığı verən prezident Recep Tayyip Erdoğan, Türk musiqisinin ustası Nurisə Səsüzadə Allahdan rəhmət diləyir, ailəsinin sevdalılarına və bütün sənətçi icmamıza başsağlığı verirəm, dəyərli sənətkarımız məkanın cənnət olsun sözlərini yazıb. Allah rəhmet eləsin.